Son vaxtlar bank kartından vətəndaşların pullarının oğurlanması xəbərini tez-tez eşidirik. Deməli, vətəndaş ona göndərilən linkə daxil olur, öz şəxsi məlumatları ilə birgə kartın üzərində olan rəqəmləri yerləşdirir və balansında olan pul çıxarılır. Dələduzluğun qurbanı olmaq istəmirsinizsə, yaxın əyləşin və bu fırıldaqçılar insanları hansı yollarla tora salır, bunu sıradakı sürjetdən biləcəksiniz. WhatsApp-dan mesaj yoluyla yazırlar. Mən də bloklayıram. Bank kartının şifrəsini dəyişirəm tez-tez. Sonra daha çətin şifrələr qoymağa çalışıram. Bütün rəqəmləri istəyirlər ki, biz onu qeyd edək, orada bizdən vəsait çıxsın. Soyğun rəq verirəm. Bu kimi hallarla qarşılaşan vətəndaşlar artıq kartlarında pul saxlamağa da ehtiyat edirlər. Bank kartında pul saxlamıram. Xarici ölkələrə aid nömrələrdən bot mesajları gəlir. Məsələn, ki, bir linkə daxil olan 2500 manat kimi zəd məbləğlərdə pul qəbul edəcək. İllərdir maarifləndirici tədbirlər aparılsa da, hələ də bu cür hiylələrə aldananlar var. Bilinməyən hər hansı bir saytlardan alış etdikləri zaman öz şəxsi bank məlumatlarını ona daxil eləməsinlər və bilinmədik hər hansı bir proqramlar öz smartfon cihazlarına yükləməsinlər. Bundan əlavə olaraq da ki, onlara gələn hər hansı bir sosial platformasından mı olsun, elektron post ünvanlarından mı olsun, telefonlarına daxil olan SMS-lər mi olsun, bilinmədik hər hansı bir şirkləndirici SMS-lər mi, hər hansı bir lotereya, kupon vasitələri, bu tip xəbərdarlıqlara baxmayaraq aldanmasınlar, bunlara daxil olmasınlar içərisinə, öz məlumatlarını daxil eləməsinlər. Daxili İşlər Nazirliyi də dəfələrlə vətəndaşlara müraciət edərək bildirir ki, pulunuzun oğurlanmaması üçün kartın CVV, yəni təhlükəsizlik kodunu və şifrəsini gizli saxlamaq lazımdır. Bank kartınızın son istifadə tarixi, CVV kodu və 3D təhlükəsizlik kodunuzu heç kimlə paylaşmayın və tətbiqləri yalnız rəsmi mənbələrdən yükləyin. Sizdən bank kartı məlumatları kimsə istəyərsə artıq bu şübhənin yaranmasına əsas bir, böyük bir zəmin yaradır və həmin şəxslə bağlı dərhal hüquq-mühafizə orqanlarına məlumat verin. Əgər bu qaydalara əməl etsəniz, bank kartlarınızdakı vəsaitləri qorumuş olacaqsınız. Günəş Rızayeva, Diana Cəlali, Nadir Cəlilov, Space Xəbər.